Ben son 10 ildə Prezident Əliyevdən o qədər çox şey öyrənmişəm ki, olduqca mürəkkəb mühitdə ölkəyə necə yaxşı rəhbərlik etmək lazımdır. Əfsuslar olsun ki, onun bütün bildiklərini öyrənə bilmədim. Avropada ən çox arzu olunan şəxs barədə söz düşmüşkən, Azərbaycan prezidenti. Deməliyəm ki, dostumuz İlham Əliyevin iştirakı olmasaydı, bizim hər birimiz üçün qaz, eləcə də elektrik enerjisi təchizatının şaxələndirilməsinə ümid etmək asan olmazdı. Biz çox xoşadıq ki, vətən müharibəsində uzun müddətdir davam edən problem möhtəşəm liderliyimiz və Azərbaycan xalqının iradəsi sayəsində həll edilir. Qarabağı azad edəndə, dağıntıların miqyasına baxmayaraq siz Birləşmiş Millətlər Təşkilatının vəd etdiyi, lakin 2020-ci ilə qədər təmin edə bilmədiyi ədaləti bərpa etdiniz.